Şəhid ailələrinin üzvləri və müharibə veteranlarının aktiv məşğulluq tədbirləri çərçivəsində son 6 ayda 47.400 nəfər işlə təmin olunub. 7.000 nəfər özünə məşğulluq proqramına. 56.000 nəfər isə ictimai işlərə cəlb edilib. Şəhid ailələri və qazilərin işlə təmin olunması məqsədindən həyata keçirilən məşğulluq marafonuna maraq artıb. Bu kateqoriyadan olan insanlara əmək haqqının maliyyələşdirilməsi layihəsi çərçivəsində də dəstək göstərilir. Son bir ayda 200'e yakın qazi ve şehit ailesi üzvü işle təmin olunub. Qəhrəmanlarımızın məşğulluğuna bir dəstək olaq şüarı ilə reallaşdırılan. Məşğulluq marafonuna işe götürənlər tərəfindən də maraq artıb. Məşğulluq marafonu ilə işe düzələn şəxslərin əmək haqları 300 manatdan 1800 manata dək dəyişir. Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbas Bəyli deyir ki, tədbirlər planına uyğun olaraq şəhid və qazi ailələrinin özünə məşğulluq proqramlarına cəlb edilməsi istiqamətində işlər davam edir. 6000-dən çox şəxsi məşğulluğunu artıq təmin etmişik. 5000-dən çox şəxs özünə məşğulluq proqramına cəlb olunubdur. 1000-ə yaxın şəxs ictimai işlərə cəlb olunubdur. 100-ə yaxın şəxs əmək haqqının birgə maliyyələşməsi prosesinə cəlb olunubdur. 500-ə yaxın şəxs özəl müəssisələrdə və digər işə götürənlərdə müxtəlif münasib işlərlə təmin edilmişdir. 15000 şəxs təxminən 50%-ni məşğulluq təmin edilmişdir. Digər 50%-ni məşğulluğun təmin olunması üçün bu məşğulluq marafonu elan edildi və məqsədimiz məşğulluq təmin olunmayan həmin bu 7000-8000 şəxsin işlə təmin olunmasıdır. Daha bir layihə əmək haqqının maliyyələşdirilməsi adlanır. Dövlətin dəstəyi ilə həyata keçirilən bu layihə də sosial qrupdan olan şəxsləri işlə təmin edir. Layihə çərçivəsində əmək haqqının 50%-i dövlət, 50%-i isə işə götürənlər tərəfindən ödənilir. 100-dən çox şirkətlə müqavilə imzalanmışdı və 220 nəfər sosial qrupdan əsas vətəndaşlarımızla əmək müqaviləsi bağlanılmışdır ki, bu vətəndaşların içərisində müharibə iştirakçıları, şəhid ailə üzvlərimiz, qazilərimiz, o cümlədən əlilliyi olan şəxslər də aid olunur. Və buradan işə götürənlərə bir daha müraciət edirik ki, onlar üçün bu çox uğurlu bir layihədir. Çünki götürdükləri işçilərin əmək haqlarının 50%-i dövlət tərəfindən qarşılanır. Məsələn, 1500 manatlıq əmək haqqı ilə götürdükləri işçilərin əmək haqqısının 750 manatı dövlət tərəfindən qarşılanır. Sosial tərəfdaşlarla İş Departamentinin müdürü Fatimə Ələkbərova deyir ki, layihəyə işsiz kimi qeydiyyatda olan şəhid ailələrinin üzvləri, qazilər və müharibə əlilləri müraciət edə bilər. Dövlət tərəfindən bu layihənin həyata keçirilməsinin əsas məqsədi həm işə götürənlərə dövlət tərəfindən dəstəyin bir nümunəsi, o cümlədən sosial qrupdan əsas vətəndaşlarımızın məşğulluq istiqamətində yönlənilən bir layihədir. İşə götürənlərin müraciət etdikləri tarixdən 10 gün müddətinə Dövlət Məşğulluq Agentliyi tərəfindən artıq onlara geri dönüş edilir və onların qeydiyyatdan keçməsinin təsdiqi barədə məlumatlar verilir. Üstünlük verdiyimiz nöqtə bəs bu işə götürənlərin sosial qrupdan əsas vətəndaşların məşğulluq istiqamətində qeyd elədikləri vakansiyalardır. Bu kateqoriyadan olan bütün işsiz şəxslərin isə ilin sonuna qədər işlə təmin olunması nəzərdə tutulub. Zümrüd Tahir qızı İsa İsmailov, ATV Xəbər. Vətən müharibəsi